27 aprel 1920-ci il. Üzərindən 100 il keçir bu tarixin. Həmin gün əsən sərt şimal küləyi təkcə Azərbaycanın yox, bütövlükdə Qafqazın tarixində çox şey silib süpürdü və dəyişdirdi. Tarixin acı ibrət dərslərindən biri olan Azərbaycan Cumhuriyyətinin Bolşevik Rusiyası tərəfindən işğalı, eyni zamanda müəyyən mənada suları duruldaraq bir sıra acı gerçəkləri də üzə çıxardı. Kimlərin kim olduğu da məhz bu hadisədən başlayaraq aydın şəkildə bilindi. Bolşevik çevrilişindən dərhal sonra kütləvi həbslərin başlanması, sayı hesabı bilinməyən məhkəməsiz güllələnmələr, Cumhuriyyət yetkililərinin amansız təqibi, Azərbaycanın bütün bölgələrində çoxsaylı üsyan və qiyamlarla müşayiət olunmağa başladı. Görünən budur ki, sərt təqiblər, eləcə də Bolşevik cəbhəsinin ön sıralarında yer tutmuş Əli Heydər Qarayev, Mirzə Davud Hüseynov, Qəzənfər Musabəyov, Həmid Sultanov kimi vətən xainlərinin Cumhuriyyətin siyasi xadimlərini bir dəfəlik susturmaq istəkləri Cumhuriyyət qurucularını qorxutmurdu. Ancaq onların bir çoxu bəlkə də hesaba almamışdılar ki, fürsət gözləyən xain erməni haylar da artıq onların ovuna çıxmağa qərar alıb və bu çətin dövrdə fürsətdən yararlanaraq onları fiziki cəhətdən məhv etməyə planlaşdırırlar. Daşnak Sütun Erməni İnqilabi Federasiyası hələ 1919-cu ilin oktyabrında İravanda keçirdiyi 9-cu qurultayında açıq şəkildə ermənilərin mənfur planlarını gözlərində qoymuş şəxslərə qarşı fərdi terrora başlayacaqlarını elan etmişdi. Bu məqsədlə sözü gedən qurultayda erməni daşnak fəalı, əsl adı Akopter Akopyan olan Şahan Natalinin təşəbbüsü ilə konkret adlardan ibarət qara siyahı tərtib olunmuş, həmin siyahıya düşmən sayılan Osmanlı dövlətinin yüksək vəzifəli məmurları, həmçinin Azərbaycan Cumhuriyyətinin rəhbər vəzifələrində çalışmış şəxslər daxil edilmişdi. Bu məqsədlə yaradılmış fonda xarici ölkələrdəki erməni diasporu və Qriqoryan kilsəsi külli miqdarda vəsait toplamışdı. Fonda Şahan Natali rəhbərliyə edirdi. Əgər erməni hayların Osmanlı dövlətinin rəhbər şəxslərinə nifrəti 1915-ci ildə həyata keçirmək istədikləri planların suya düşməsinə görə idisə, Azərbaycanı idarə etmiş şəxslərə hikəsi, onların Zəngəzur və Qarabağdakı terrorçu və quldur fəaliyyətlərinə qətiyyətlə cavab verdikləri üçün idi. Erməni daşnak terrorçuları və onların baş bilənləri planlaşdırdıqları terrorun səbəbi kimi güya 1918-ci ilin sentyabrında Bakıda ermənilərin kütləvi qətliam edilməsini bəhanə gətirirdilər. Halbuki bu, ağ yalandan başqa bir şey deyildi. 1918-ci ilin sentyabrında Bakı, Bolşevik, SR, Menşevik və daşnak quldur dəstələrindən təmizlənərkən şəhərin erməni əhalisinə qarşı heç bir kütləvi qətliam baş verməmişdi. Yalnız əlində silah Şamiyanın qurduğu hökumətə xidmət edən və sona dək silahlı müqavimət göstərən erməni haylar Qafqaz İslam Ordusunun qüvvələri tərəfindən zərərsizləşdirilmişdi. Daşnak Sütun Partiyasının rəhbərliyi məhz onların ölümündən milli faciə düzəldərək bunun qisasının alınmasını qarşıya məqsəd qoymuşdu. Daşnak Sütunun həmin qurultayında tərtib olunan siyahı üzrə başlanması nəzərdə tutulan terror əməliyyatlarına Nemezis adı verilmişdi. Bu isim antik dövr Yunanlarının qisas və intiqam tanrıçası sayılan Nemezidanın adından götürülmüşdü. Nemezis əməliyyatının idarə olunması, əsl adı Qaregin Pastermaçyan olan Armen Qaroya həvalə olunmuşdu. Masa üzərinə qoyulmuş qara siyahıdə isə Osmanlı dövlətinin və Azərbaycan Cumhuriyyətinin 650 nəfər dövlət xadimi və ziyalısının adı qeyd olunmuşdu. Onlardan 41-i əsas günahkarlar elan edilmişdi. Azərbaycan Cumhuriyyətinin üzdə olan bir çox simaları, difai liderləri və milli düşüncəyə sahib ziyalılar öz adlarının bu qara siyahıda olduğundan xəbərsiz idilər. Daşnak Sütun Federasiyası öz üzvlərinə gizli direktiv göndərib, Azərbaycanın həmin tanınmış simalarını diqqət cəlb etmədən izləməyi və olduqları yerləri dəqiq təsbit etməyi tapşırmışdı. Gəncədə hakimiyyət bolşeviklərin əlinə keçsə də, Göyçə Zəngəzur bölgəsinə naxışıb gəlmiş qaçqınların və Cumhuriyyət ordusu mənsublarının qaldırdığı etiraz dalğasının günü-gündən böyüdüyü bir xaotik mənzərə vardı. Əslən Gəncədən olan Cumhuriyyətin keçmiş baş naziri və Maarif və Etiqad naziri olan Nəsib bəy Yusif Bəyli işğaldan sonra Bakıda kütləvi terror və həbs dalğasının artdığını görərək, gecə ikən avtomobillə Qurd qapısı tərəfdən şəhəri tərk edib Yevlaxa doğru yol almışdı. Azərbaycanın işğalına xidmət etmiş və indi yüksək vəzifə tutan Əli Heydər Qarayev öz adamları vasitəsilə Nəsib bəyi izləməkdə idi ki, həbs edib güllələtsin. Nəsib bəy Ərəş mahalına çatıb Yevlaxın Qarxun kəndində Azərbaycan parlamentinin üzvü, dostu Əşrəf bəy Qarxunluğun evinə qonaq düşür. Əşrəf bəy ona bildirir ki, yollar quldur dəstələri ilə doludur, soyğunçuluq və terror baş alıb gedir.
O, Nəsib bəyə avtomobili burada saxlayıb Gəncəyə atla getməsini məsləhət görür. Əşrəf bəyin evini tərk etdikdən sonra Nəsib bəy barədə heç bir xəbər çıxmır. Çox sonradan aydın olur ki, Nəsib bəyi erməni daşnaq terrorçularının 5 nəfərlik dəstəsi yolda Kür sahilində ələ keçirərək Tiflisə aparıblar. Bu haqda sonrakı illərdə dil açıb danışan terrorçular bildirirdi ki, Nəsib bəyin əlindəki çamadanda pul olduğunu güman edib açdıqda, içində bir dəst ağ köynək, bir diş fırçası və gündəlik lazım olan bir iki əşyadan başqa heç nə tapmamışdılar. Tiflisdə köhnə bir idarənin həyətinə aparılan Nəsib bəyin önünə erməni terrorçuları Misak Torlakyan, Aram Yerkanyan və Misak Kirakosyan çıxıb və tüfəngin qundağı ilə Nəsib bəyin kürəyinə vuraraq onu dizi üstə çöktürüblər. Nemezis əməliyyatına rəhbərlik edən terrorçu başı Armen Qaro tapançasını Nəsib bəyin alnına diriyərək "Sən və hökumətin əzabkeş erməni xalqını qətl etməkdə ittiham olunursan. Erməni xalqının mənə verdiyi səlahiyyətdən istifadə edib səni cəzalandıracam. Erməni xalqına qarşı etdiklərinə peşmansan?" söyləyir. Nəsib bəy onun gözlərinə baxıb "Bizim hökumətimiz günahsız olan heç kimə qarşı addım atmayıb. Kimsə cəzasını alıbsa demək Azərbaycan qarşısında günahı olub" deyir. Armen Qaro əsəbləşərək "Sən erməniləri öldürməyə əmr etmisən" deyib. Nəsib bəy qısa cavab verib "Silahlı erməniləri, silahsız ermənilər hələ də sağdılar." Armen Qaro artıq dözməyib qəzəblə söhbətə yekun vurur. "Erməni xalqı həmişə sağ olacaq. Böyük erməni dövləti quracaq. Siz türkləri isə axırıncısına kimi qıracaq. Sənin də başını erməni xalqının qanını almaq üçün kəsirik. Patronları o birlərə saxlayırıq." Tədqiqatçı Zaur Əliyev qeyd edir ki, Nəsib bəyin qollarını tutan ermənilərdən biri xəncərini çəkərək onun hulqumunu kəsib və qan axdıqca erməni terrorçuları gülə-gülə bu qətli izləyiblər. Daha sonra Nəsib bəyin kəsilmiş başı Eçmiyəcinə Hay Qriqoryan kilsəsinin katolikosuna göndərilib. Bədənini isə naməlum yerdə bastıraraq izi itiriblər. Sonrakı illərdə Nəsib bəyin 1920-ci il mayın əvvəllərində Kürdəmir yaxınlığında qətlə yetirilməsi barədə onun sürücüsü olmuş adamın dilindən də fikirlər səsləndirilib. Daşnaqlar Nəsib bəyin qətlini öz üzərlərinə götürüblər. Nəsib bəyin vəhşicəsinə qətli erməni daşnaq sütun partiyasının Nemezis əməliyyatı çərçivəsində ilk cinayətlərindən biridir. Hadisədən dərhal sonra erməni haylar və onlara havadarlıq edən Azərbaycanın bolşevik hökuməti mənsubları Nəsib bəy Yusif bəylinin güya İstanbul küçələrində at sərgərdan gəzdiyi haqda şayələr yayırlar. Nəsib bəyin qətlə yetirildiyi haqda xəbərlər yayıldıqdan sonra izi itirmək məqsədilə bu cinayətin güya Nəsib bəyin dostu olmuş Əşrəf bəy Qarxunlu tərəfindən törədildiyi haqda yalan məlumatlar dövrəyə buraxılır. Beləliklə, Nəsib bəyin erməni daşnaqları tərəfindən vəhşicəsinə öldürülməsi hadisəsi üzrə Sovet dövründə heç bir təhqiqat və araşdırılma aparılmadı və bu qətl örtbastır edilərək unutduruldu. Nəsib bəy Usud bəyli Azərbaycan Cumhuriyyəti rəhbərləri arasında terrora məruz qalıb şəhid edilən ilk dövlət xadimi idi.